Hilislər davam edir dostlar. Bütün bunlar haqqında az sonra məlumatlanacaqsınız. İndi isə peşə təhsili ilə bağlı danışacağıq. Bununla bağlı studiyamızın qonağı da var. Peşə təhsili üzrə Dövlət Agentliyinin şöbə müdürü Royal Yolçuzadə. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Royal Bey, əslində çox maraqlı bir təhsil pilləsi, onun adı da mənim diqqətimi cəlb elədi. Yüksək texniki peşə təhsili səviyyəsi. Bu yeni bir səviyyədir və bildiyim qədər ilə bu iki tədris mövsümünün 2020-2021-ci il tədris mövsümündə ilk dəfə tətbiq olunacaq. Gəlin aşaq, bu yüksək texniki peşə təhsili səviyyəsi nə deməkdir və ora hansı ixtisaslar daxildir? Peşə təhsili pilləsinin əvvəl iki səviyyəsi var idi, iş peşə, texniki peşə. Bu ildən etibarən yüksək texniki peşə üçüncü təhsil pilləsi, təhsil səviyyəsi əlavə olunub. Onun mahiyyəti daha çox subbakalavr təhsilinə bərabər təhsil imkanları deməkdir. Yüksək texniki peşə təhsil səviyyəsi sizə subbakalavra bərabər akademik və praktik bilikləri verir və daha sonra sizə imtahansız universitetlərə keçid imkanı tətbiq edir. Yəni siz oxuduğunuz ixtisas üzrə yekun qiymətləndirmə imtahanı keçən sonra mərkəzləşmiş universitetə qəbul imtahanına daxil olmadan birbaşa həmin ixtisas üzrə ixtisaslaşan... Test imtahanı vermirsən, 3 kurs oxuyub bitirəndən sonra birbaşa ali məktəbə daxil olursan. Bəli, 3 və ya 4 il təhsil alırsınız təhsil bazasından asılı olaraq və bitirəndən sonra sizin buraxılış imtahanlarınızın balı əsasında ali təhsil mərkəzləşmiş imtahanına daxil olmadan, yəni belə deyək, dövlət imtahan mərkəzi imtahana daxil olmadan siz birbaşa həmin sahə üzrə ixtisaslaşan universitetə daxil olursunuz. Yaxşı bir təşəbbüsdəsində həm gəncləri peşə təhsilinə cəlb eləmək üçün, həm də ki... Sual yarandır, hansı peşələr orada var ki, biz onları bitirəndən sonra onu uyğun ali təhsil alaq? Bu il, belə deyək, ilk dəfə tətbiq olunub və 800-dən çox tələbə qəbul artıq oraya həyata keçirilib. Plan üzrə 100% nəticədir. Daha çox avtomatika üzrə, web dizayn proqramlaşdırma, əməliyyatçı mühasib, bu kimi ixtisaslar üzrə ixtisaslar var, lakin bu genişlənir artıq ildən ilə, yəni belə deyək, bu il ilk ilidir. Növbəti illərdə demək olar ki, bütün sahələr üzrə nəzərdə tutulub tələbə qəbulun həyata keçirilməsi. Yəni, bütün sahə, bütün peşə ixtisasları nəzərdə tutulub? Yəni, belə bütün sahələr üzrə, amma sahə üzrə spesifik ixtisaslar yəqin ki, həlli seçiləcək, amma bütün sahələr əhatə edir ki, yəni burada xidmət sahəsi ola bilər, yəni turizm sahəsi və yaxud da web dizayn, bəli, IT sahəsi ola bilər və yaxud da tikinti və yaxud da tikinti quraşdırma işləri. Yəni, müxtəlif sahələr. Bəs bura müəllimlərin işə qəbulu hansı səviyyədə həyata keçirilir? Bu il ilk dəfə tətbiq olunduğu üçün müəllimlərin işə qəbulunda mərkəzləşmiş müsabiqə ilə həyata keçirmişik. 55 vakansiya üzrə müəllimlər işə qəbulu elan olunub və bu vakant yerlərə 1700-dən çox müraciət daxil olub. Hazırda həmin şəxslərin müsahibə mərhələsinə başlanılır. Növbəti həftə ərzində onlayn müsahibələr keçiriləcək. Orada daha çox daha yüksək akademik biliklərə sahib olan şəxslərin müəllim kimi cəlb olunmasını hədəfləmişik. İndi yəqin ki, ən aktual mövzulardan biri ölkəmizdə vaksinasiya prosesinin daha da genişlənməsidir və əlbəttə ki, bu prosesdə 2021-ci il tədris mövsümündə müəllim heyəti də, eləcə də şagirdlər yox, ən azından tələbələrin də vaksin olunması məsələsi tez-tez müzakirə olunur və bunun vacibiyyəti vurğulanır. Necə gedir sizdə bu proses? Bildiyiniz kimi, Nazirlər Kabinetinin pandemiya dövründə təhsil müəssisələrinin tədrisin təşkilində dair yeni qərarı qəbul olundu və həmin qərar əsasən təhsil müəssisəsi işçiləri 80%-dən yuxarısı vaksinasiyadan keçməlidir ki, təhsil müəssisəsi fəaliyyətini göstərə bilsin. Peşə təhsili pilləsi üzrə bu birinci doza vaksinasiya olan şəxslər 94%, ikinci doza vaksinasiya olan şəxslər 81%-dir. Yəni bizim müəssisələrimiz tam olaraq karantin dövründə tədrisə hazır vəziyyətdədir. Həmçinin tələbələr və müəllim heyətinin isə müəssisələrdə mövcud karantin şəraitində əməl edərək tədris aparması üçün həm dezinfeksiya vasitələri tətbiq olunur, həmçinin məsafə gözlənilməsi üçün müəyyən qruplarda bölgələr yönləndirilir. Bu anda ağlıma bir sual gəldi, məncə bu məsələ diqqəti cəlb edən bir məntiqli məqamdır. Çünki tutaq ki, ali məktəblərdə təhsil alan tələbələrin yaşı təxmin 17-18 yaşdan başlayır. Məktəblərdə isə bura qədərdir, amma peşə təhsilə alanlar təxminən 18-ə qədər olur adətində. Tutaq ki, 16 ola bilər, bəzən 17, bəzən 18. Burada siz tələbələrin, orada təhsil alan bizim vətəndaşların vaksinasiya prosesində iştirakını nə dərəcədə zərur biləcəksiniz? Orada peşə təhsili qeyd etdiyiniz kimi təhsil alanlar 9-cu sinifdən gələnlərə ilk böyük əksəriyyət təhsil edir. 15 yaşında ola bilər, 15-16 yaşında, lakin 18 yaşdan yuxarı tələbə heyətimiz də var ki, bu təxmini 30% demək olar heyəti 18 yaşdan yuxarı.
vardır tələbə heyətinin. Onlarla da maarifləndirmə işi aparılır. 18 yaşdan aşağı olanlara bu məcburi deyil. 18 yaşdan yuxarı olan şəxslər isə maarifləndirmə işi aparılır müəssisələr tərəfindən ki, onlar da vaksinasiyadan artıq keçsinlər. Yəni biz onlarla hələ tədrisə gəlməmişdən əlaqə saxlamağa başlamışıq. Sırf tövsiyə edici maarifləndirici bir formadadır, yəni məcburi deyil. Bəli. Amma hamısı maskada olacaq. Bəli, peşə təhsil müəssisələrində hər bir həm təhsil alan, həm idarəçi heyət maskada olmalı. Partalarda oturarkən, yəni bu sıxlıq Məsafə 2 metr nəzərdə tutulur ki, 2 metr məsafə təmin olunsun. Bununla bağlı müəyyən hallarda yarım qruplara bölünmə həyata keçirilir. Peşə təhsili pilləsində hər belə deyək, sinifdə və ya qrupda 15 və 20 arasında tələbə sayı və bu bizə müəyyən mobillik imkanı verir ki, biz bunu rahat şəkildə tətbiq edə bilərik. Yəni orada daha yuxarı sayda ali təhsillə müqayisədə yəni belə böyük auditoriyalara ehtiyac yoxdur. Yəni tədris sisteminə sentyabr 29-u başlayacaqsınız yəqin ki. Nə kimi yeniliklərlə necə hazırlaşmısınız? Əslində yeni çox təsəvvür et ki, peşədirlər. Yəni hər hansı bir peşəyə sahib olmaq istəyirsənsə, bu elə bir sahədir ki, bərbərliyi olsun və yaxud tutaq ki, hansısa bir aşpaz. Bu əyani, yəni bunu sənin gərək gözünlə görəsən, yəni bu ənənəvi bir formada olmalıdır. Distant biraz təsəvvür etmək çətindir. Ona görə sizə sual vermək istəyir, bu ənənəvi təhsilə yenidən qayıtmaq, bu nə dərəcədə buna hazırlıq gedib və bizim tədrisi işçiləri hazırladılar. Tam doğru qeyd edirik. Məncə, distant təhsildə ən çox əziyyət çəkən peşə təhsili pilləsi üzrə biraz gözləntilər oldu ki, orada real işi görməmiş, alın təri olmamış belə deyək, onu öyrənmək biraz çətindir. Bu baxımdan müəssisələrimizdə, 20-dən çox müəssisəmizdə maddi texniki baza təmir olunub, cari təmir işləri həyata keçirilib. Bir yeni peşə təhsil müəssisəsi 1200 nəfərli bərdə peşə liseyi tamamilə yenidən tikilib, yəni infrastruktur olaraq yaxın günlərdə yəqin istifadəyə verilməsi nəzərdə tutulur. Həmçinin tədrisin təşkili üçün bir neçə komponent var ki, birinci tələbədir, ikinci müəllim, üçüncü isə tədris şəraitidir. Tələbə qəbulu yekunlaşıb artıq, bu illərim 16600-dən çox tələbə qəbulu olub peşə təhsil müəssisələrinə. Bu isə növbəti keçən illə müqayisədə 12% artım deməkdir, yəni bu böyük bir rəqəmdir. Daha əvvəlki ildə 4% artım var idi əvvəlkilə nisbətən, bu isə 12%, yəni bu tendensiyayla davam etsə böyük nəticələr əldə edə bilərik. Müəllimlərin işə qəbulu ilə bağlı təxminən 7% ümumi heyətin vakant yeri idi, onlarla işə qəbulu həyata keçirilir və növbəti həftə ilk dəfə olaraq usta və ixtisas fənn müəllimlərinin mərkəzləşmiş imtahan yolu ilə işə qəbulu olacaq. Bu da tədris ili başlamamışdan əvvəl yekunlaşmasını nəzərdə tutulur. Tədrisin yerinə yetirilməsini qeyd etdiyim maddi texniki baza ilə bağlı təmir işləri həyata keçirilir. Yeni müəssisələrin istifadəyə verilməsi nəzərdə tutulur, həm də yeni emalatxanalar. Bir sözə hazırsınız ayın 29-una, tədrisin yenidən ənənəvi formada davam etdirilməsini hazırsınız. Bununla bağlı əlavə bir yenilik isə gəldim ki, peşə təhsilində yeni tədris materialları, dərsliklərin çap olunmasıdır ki, artıq çap olunub. 33 adda ümumi təhsil ixtisas üzrə 116000, 207 adda isə ixtisas üzrə haradasa 213000 tədris vəsaiti çap olunub artıq müəssisələrə çatdırılır. Yeri gəlmişkən, indi biz az sonra 283 nömrəli məktəbdəki 2 sinif haqqında danışacağıq. O sinifdə şəhidlərimizin adına həsr olunsun. Çünki həmin məktəbdə təhsil alan bir çox şagirdlərin qohumları şəhid olub. Mən bilmək istərdim, ümumiyyətlə, bax, bizim bu peşə məktəblərində necə bu Qarabağ müharibəsindəki zəfərimizlə bağlı hansı hadisələr, hansı yeniliklər var? Yəni, tədris olunur mu bu hadisələr? 27 sentyabr tarixində bütün peşə təhsil müəssisələrində anım günü keçiriləcək və bu onlayn tədris başlamadığı üçün onlayn formada keçən ilin keçid tələbələri ilə birlikdə həyata keçirilir. Həmçinin tədris ilinin ilk gündə 29 sentyabrdan etibarən bütün təhsil müəssisələrində vətən müharibəsində iştirak edən və şəhid olan şəxslər anılacaq və həmçinin vətən müharibəsində qələbəmiz haqqında şagirdlərə, müəllim heyətinə ətraflı məlumat veriləcək buna bağlı. Müəssisələrimizdə sinif otaqlarının və belə deyək də müəyyən auditoriyaların xatirə olaraq adlandırılması ənənəsi düşünürəm ki, xoş bir hadisədir, orta məktəblərdə başlayır və bu həm orta... Siz də bunu davam edə bilərsiniz. Həm peşə təhsil məsələlərində təhsil alan bizim gənclərimiz şagirdlər yoxsa tələbə? Tələbədir. Tələbədir. Uğurlar o zaman tələbədir. Ayda ilə söz verdiyimiz kimi həmin siniflərin tarixini nəzər salaq, yeni yaradılıb, bu gözəl bir təşəbbüsdür məncə. Bu bizim şəhidlərimizin xatirələrinə olan hörmət və eləcə də onların adlarının qəhrəmanlıq tarixlərinin yaradılması baxımından gözəl bir təşəbbüs və addımdır.